İnsan orqanizmində ən vacib orqanlardan biri qaraciyərdir. Qaraciyər zülalları inteqrasiya edir və qanı təmizləyir. Qaraciyər sirrozu, hepatit A, B və C son illərdə geniş yayılmış ən təhlükəli xəstəliklərdir. Bu baxımdan qaraciyərin fəaliyyətinə və təmizlənməsinə xüsusi diqqət göstərməliyik. Bugün sizə 2 gün ərzində qaraciyəri təmizləyən sadə bir resepti təqdim edəcəyik. İnsan orqanizmi çəkisindən asılı olaraq gündə 1,5 və 2 litr suya ehtiyac duyur. Suya kişmiş əlavə edərək qaraciyəri təmizləmək üçün ən yaxşı dərman əldə edə bilərik. Bunun üçün keyfiyyətli qara üzüm seçin və onu yuyun. Qazana 3 stəkan su tökün və 1 fincan qara kişmiş əlavə edin. 2 dəqiqə ərzində qaynadın, sonra isə 24 saat suda saxlayın. Ertəsi gün bu sudan 1 fincan için. Kişmişli suyu həm isti, həm ilıq, həm də soyuq içmək olar. Cəmisi 2 gündən sonra siz müsbət nəticələr hiss etməyə başlayacaqsınız. Yaxşı olardı ki, müalicəni bir həftə ərzində davam etdirəsiniz. Bundan başqa turşu istehlakını azaldıb, alkoqoldan uzaq durmaq məsləhətdir.